Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mən Rasim Culfalı bu şeirimi 2-ci Qarabağ müharibəsində həlak olan Naxçıvan şəhidlərinə həsr edirəm. Sən gedəndə yollarına su attım. Sağ dönəsən istəmişəm Tanrıdan. Qucaqladın, dedim mənə möhkəm ol. Söz verirəm, sağ dönəcəm bu yoldan. Yaş süzüldü, gözdən axdı qəlbimə. Bağrıma daş bastım, o gün dinmədim. Qorxa-qorxa o sən gedən o gündən hər dəqiqə, hər anını gözlədim. Ümidlərim səngər oldu qorxuya. Hər sorağın intizarın çəkmişəm. Sən vətənin dərdin alıb çiynivə. Mən də sənin dərdivə yüklənmişəm. Qalxan olub dualarım köksünə. Bəd xəbərin ümidlərə tuşlanıb. Orda döyüş bilmirəm ki haçandan. Burada döyüş sən gedəndən başlanıb. O vaxtları zəng eləyərdin mənə. Deyərdin ki, hər nə desən hazıram. İndi heç nə istəmirəm. Kaş mənə zəng eləyib deyərdin ki, mən sağam. Soraq gəldi, şəhid düşmüsən bala. Arzuların yarım qaldı, çatmadın. Hər atanı oğul alar çiyninə. Canay bala, sən ata da olmadın. Köksünə tuşlanan düşmən gülləsi mənim də bağrımı dəldi o vaxtdan. Sən qəbrə kəfənlə, mən də kisənlə. Qəbirsiz kəfənsiz köstüm həyatdan. Üç rəngli bayrağı müqəddəs bilək. Şəhidə bayrağı kəfən olarmış. Su düşsə torpağa, dönər palçığa. Torpaq qan udanda, vətən olarmış. Torpaq qan udanda, vətən olarmış. Vətən olarmış. Vətən olarmış.